Mümkündür, inandırıcı görünür. Biz Qarabağda Azərbaycan tərəfi Prezident İlham Əliyevin qismində biz ən yüksək səviyyədə bəyan etdik ki, qalmaq istəyənlərlə bağlı problem yoxdur. Azərbaycan qanunları altında vətəndaşlığını qəbul edib qala bilərlər. Getmək istəyənlər üçün yol açıqdır. Rus əsilli Qarabağda yaşayan ermənilər olsun və yaxud bir başqası olsun, bunlar bizim üçün problem deyil. Azərbaycan qanunlarına hörmət etməyən şəxs Azərbaycan torpağında yaşaya bilməz. O çıxıb getməlidir, gedə bilər. Bizim bu məsələlərdən narahatçılığımız yoxdur. O ki, qaldı digər şəxslərlə bağlı Azərbaycan tərəfi Qarabağda Azərbaycan vətəndaşlığı ilə qalmaq istəyən ermənilər üçün də yol göstəribdir. Onlara hansı hüquqlar və üstünlüklər verilə bilər? Dil, din və bələdiyyə istiqamətində hüquqlar tanına bilər ki, bu Azərbaycan ərazisində mümkün ola bilən məsələlərdir. Bu mənada mən düşünürəm ki, Qarabağı tərk edib gedən vətəndaşlar, istər ruslar olsun, şəxslər, istər ermənilər olsun, onlar belə deyək, getməsi və ya qalması Azərbaycanın mövqeyinə təsir edəcək məsələlər deyil. Bizim suverenliyimizi təhdid edən hansı məqamlar varsa, biz onları həll etməkdə qərarlıyıq. Qalanlara isə biz öz humanitar dəstəyimizi də, yardımımızı da və s. də göstərməyə təklif eləmişik, hər zamanda göstərməyə hazırıq.